Saat 6'da avtomobildə hazırlıq işləri görüldü. Hamısı hazırdır, ehtiyat hissələri gəldi, düzəltdik avtomobilləri. Ultra 4 ilə Mitsubishi Pajero ekipajı çıxır start məkanına. 6-dan düz 9-a kimi 3 saatlıq etapdır bu. Və yəqin ki, orada nəticələrimiz uğurlu olur, inşallah. Və seleksion bunu yaşamaq lazım. Farsar sərhədlərə yox deyir. Yaxınlaşmışıq trekə, saat 6-da indi yarış başlayır, bizim 2 dənə ekipajımız iştirak edir. Keyif, biz dünən avtomobili sındırdıq və yarışdan çıxdıq. Eybi yox, Farsaj klubun daha 2 ekipajı iştirak edir. Bir ekipaj da bizim dostumuz olan 4x4 klubun avtomobilidir. Və indi marşrut meşənin içindən keçəcək. Deyilənə görə bura palçıqdır və həqiqətən deyilənlərlə gördüyümüz düzdür. İndi mən bunu göstərəcəm sizə. Trekə baxış keçiririk indi və məsləhətlər görürük, necə, hardan nətə keçmək lazımdır. Çox sərtdir bu, həddindən artıq sərtdir. Ola bilsin kamerada görünmür buranın sərtdir, amma dəhşətli dərəcə sərtdir. İndi Elnura bəzi məsləhətlər veririk, necə olacaq, analiz edirik, ümumi situasiyanı. Onu da necə analiz edirik ki, o birisi avtomobil gəldi, keçdi və onun səhvlərində biz artıq düzəlişlər edirik. Onun səhvlərini o səhv edir, biz düzəlişlər edirik ki, belə olmalıdır, elə olmalıdır.